çok çeçmişem bu dağlardan, zurna gözlü bulaklardan, eşitmişem uzaklardan saç takan aralarını. Ayrılar mı gönül candan, Azerbaycan, Azerbaycan. Doğma diyarın sünkar güzelliklerini, Azerbaycan halk şairi Temel Vurgun bele fremlidir. Lakin Azerbaycan yalnız güzelliği, zengin servetiyle değil, hem de insan ömrünü uzadan esrarengiz bir ülke kimi şöhret kazanmıştır. Nuxa rayonunda belə bir adam tapılmaz ki, maharetli usta Tarzadəni tanımasın. Zakatala'da yaşayan 95 yaşlı Həmzət Əfəndi, 60 ildən yuxarıdır ki, gənc nəslin tərbiyəsi ilə məşğuldur. Respublikamızın əməkdar agronomu Hallacıvın yaşı 100-ə yaxındır. Bu il Kirabadlı Bağman Hüseyin Tağıyevin 100 yaşı tamam olur. Belə bir yubiley Ağdaşda Miçurinçi Bağman Paşa Əbdülrahmanov üçün də keçirildi. Lakin o deyir ki, Talış dağlarında ondan da yaşlı qocalar vardır. Yüksək dağların qoynunda yerləşən Lerik rayonu uzun ömürlər məskənidir. Bu yerlərdə çox yaşlı qocalara tez-tez rast gəlmək olur. Səmimi söhbət edən bu ağsaqqalların hər birinin 100-120 və daha çox yaşı var. Xəlil Quliyev nəql edir. Dədəmlər üçün toy edəndə mənim var idi 18, bəlkə 19 yaşım var idi. Sonra bu toyda bu Mamut kişinizlər istəmişdi toya. Bizim el adəti idi. Mən xəbər aldım bu kişi üçündü. Dedilər dədəm dostuydu. Sonra dədəmdən qərarda xəbər aldım. Dədə bu kimdir? Dedi mənim dostum Mamut kişiydi. Onda yurdum bunun bəlkəm. Bir hashtag yaşı var idi, hashtag 5 yaşı var idi, bu cür idi, saxtal burada. 18 yaşda olanda onun benim bu cür hashtag yaşı var idi. İndi elbet ki o 150 yaşı vardı, araya Budur haman kişi, adı diller ezberi Mahmud Eyvazov. Onun indi 150 yaşı vardır. O anadan olanda Puşkinin cəmisi 9 yaşı, böyük bəstəkar Glinkanın 4 yaşı var idi. Afundov, Tolstoy və Sabir isə hələ heç dünyaya gəlməmişdir. Gənclər Mahmud kişinin söhbətlərinə qulaq atmağı çox sevirlər. Onun danışdığı hekayələri dinləmək üçün 1001 gecə kifayət etməz. Yalnız uşaqları deyil, Mahmud kişinin uzun ömür sürməsinin sirri hamını maraqlandırır. Eyvazovlar ailəsində adi günlər belə başlanır. Qidalı və bol yemək uzun ömrün rəhnidir. Mahmud əmi səhər yeməyinə xüsusi fikir verir. Budur, səhər yeməyindən sonra Eyvazovlar nəsli işləməyə gedirlər. Onun qız nəvəsi kolxozda işləyir. Nəvəsi Ənvər isə neçə ildir məktəb direktorudur. Bunlar isə ən gənc Eyvazovlardır. Mahmud kişinin ən çox sevdiyi bir yaşlı Şananadır. Bizim Mahmud kişi işsiz dayanmağı qətiyyən sevmir. İndi o istirahət etməlidir. Lakin bir dəqiqədə evdə bekar olsa bilmir.
Adam istəyir desin ki, hörmətli Mahmud kişi, bəsdir, istirahat edin. Axı siz buna üç qat layiqsiniz. Amma ona belə sözü demək olarmı? İnciyə, çox yaşamağın sirri gündəlik əməkdir. İş sağlamlığın gözləridir. Bu sözləri tez-tez təkrar etməyi Mahmud kişi çox xoşlayır. Pirasura kəndində gördüyünüz bu abadlıq birdən-birə yox. Böyük zəhmət əmək sahəsində başa gəlmişdir. Kollektiv təsərrüfatın bu kənddə bünövrəsini qoyanlardan biri də Mahmud kişidir. Qədir bilən həmyerləri onu kolxozun fəxri sədri seçmişlər. O şərəfli əməyinə görə dəfələrlə təltif olunmağa layiq görülmüşdür. Bak, kənd təsərrüfatı təsisi. 1955-ci ilin yayında ölkəmizin bu qocaman kolxozçusu Ümumi İttifaq kənd təsərrüfatı sərgisinin iştirakçısı olmuşdur. Moskvada milyonlarla adam bu çox yaşayan qəribə insanı tanıdılar. Azərbaycanın Lerik rayonundakı Komsomol kolxozunun üzvü Mahmud Bağıroğlu Eyvazov qazandığı yüksək əmək nailiyyətlərinə görə Qırmızı Əmək Bayrağı ordeni ilə təltif edildi. Qoca Mahmud Moskvadan öz doğma kəndlərinə sanki cavanlaşaraq qayıtdı. Paytaxt zəhmətkeşləri ilə səmimi görüşdən çoxlu əziz xatirələr gətirdi. Moskvada ona bağışlanmış radio qəbul ediciyə o tez-tez qulaq atır. Dünyanın hər tərəfindən müxtəlif millətli, müxtəlif yaşlı, müxtəlif peşəli adamlar Mahmud Eyvazova məktub yazırlar. Pirasura kəndinə Moskva, Leningrad, Kiyev, Daşkənd, Çexoslovakiya, Polşa, İngiltərə, Amerika və başqa ölkələrdən məktublar gəlir. Gündən günə məktubların sayı artır. Budur, Çinli dostlarından bizim Mahmud kişiyə yeni məktub gəlmişdir. Bu məktubu isə dost Rumıniyadan göndəriblər. Çox vaxt gələn məktubların üzərində Mahmud kişinin şəkli olan markalar da olur. Dağlar oğlu haqqında povest roman yazılmışdır. Sovet İttifaqının qocaman vətəndaşına Polşa, Çexoslovakiya, Macaristan jurnalları, Koreya, Balqaristan və başqa xarici ölkələrin qəzetləri xüsusi səhifələr həsr etmişlər. Nəinki səmimi arzular ifadə edən məktublar alır, həm də həm yerləri olan axsaqqallar da tez-tez onun görüşünə gəlirlər. Mahmud babanı öz gözləri ilə görmək üçün Respublikamızın başqa rayonlarından da qonaqlar gəlir. Qonaqsız ev, ümumsuz olur. Evin sahibi və sahibəsi əziz qonaqları qarşılamağa çalışır. Qonaqlarla ev sahibi arasında səmimi dostluq söhbəti başlanır. Əlləriylə becərdiyi bağda süfrə hazırlanana kimi, qonaqları doğma kəndin görkəmli yerləri ilə tanış etməyə qərar aldı.
bir yarım bundan kabak burada doğulmuş. Burada yaşamış ve indi de yaşıyor. Nece diğerler şenli göz yerinde ama işi de unutma olmaz. Kalkozun heyet idaresi. Burada kendin abadlaştırması planı müzakere edilir. Demeli layihe Mahmut Baba'nın hoşuna geldi. Ama o hayiş edir ki ilk nöbete yeni mektebin inşaatı başa çatmışsın. Sağlamlıkla yanaşı adama bilinç de lazımdır. Yahut bizim kocanın dediği kimi elm ağlın çırağıdır. Mahmut kişinin neticesi hepsi şad haber getirmiştir. Ulu babasını Bakı'ya, Azerbaycan'ın paytaxtına davet edirlər. Səhərsi gün Mahmut kişinin ailesi onu yola salmağa toplaşdı. Deyirlər her bir adamın hayatta üç vəzifəsi var. Ev tikmək, ağac əkmək, uşaq böyütmək. Mahmut baba 23 oğul ve kız, 60 nəvə, 64 nəticə, 31 kötücə, cəmisi 178 nəfər övlad böyütmüşdür. Dünyada ən böyük ailənin başçısı övladları ilə səmimi vidalaşıb Bakıya yola düşdü. Kirasuru kendi ile Bakı'nın arası az mesafe değil. Bu uzun yoldan sonra Dağlaroğlu'nun özünü nece hissettiği tip işçilerini çok meraklandırır. Her kent Mahmut kişi ah halatlı adamlardan korkur ancak bunun için indi hiçbir esas yoktur. Profesör Emin Efendiyev deyir. Zeynep hele uzun yıllar yaşama olan. Mahmut kişi ise uzun ömürler hoşbahtlık arz edilir. Selamet olasınız. Mahmut kişi bugün Bakı piyanerlerine konak gelmiştir. Burada o özünü çok yakışı hissedir. Kocaman Dağlaroğlu Büyük Oktyabr İnqilabının 41. il dönümü tentenesinde iştirak etmiştir. Tiyatrdakılar Respublikamızın partiya ve hükümet rehberlerini, ülkemizin kocaman sakini Mahmut kişini səmimi alkışladılar. ...58. il noyabrın 7'sinde Mahmut Baba rəhmətkeşlərin bayram nümayişində iştirak etdi. Azerbaycan Eseri Ali Sovetinin Reyaset Heyeti Mahmud Eyvazov'u anadan olmasının 150'liği ile alakadar olarak Fehri Felvan'la telsit etti. Reyaset Heyeti'nin sədri İlyas Abdullayev yoldaş, Mahmud Eyvazov'a Fehri Fermanı təqdim ederek ona hoşbaxt hayat
daha uzun ömür arzuladı. Başlıların əziz qonağı Respublikanın paytaxtını bir həftə gəldikdən sonra öz evinə qayıtdı. Burada onu sərəhli hadisə gözləyir. Həm yerləri onun yübiley təntərəsini qeyd edirdilər. Yubiləri Moskvadan gəlmiş qonaq hərarətlə salamladı. Bakı, Mingəçevir, Səlyan və başqa şəhərlərdən gəlmiş nümayəndələr onu təbrik etdilər. Görürsənmi, əziz Mahmud baba, nə qədər mehriban gözlər sənə baxır, nə qədər səmimi qəlb sənə məhəbbət bəsləyir, sənin yubileyin səmərəli və fərəhli əməyin nəticəsidir. Sən uzun illəri, neçə-neçə zamanələri yola salmışsan, lakin yenə də gümrah və möhkəmsən. Qəlbin hələ də uzun və faydalı ömr etmək üçün gözlü. Sənin mənalı həyatın, səmərəli yaşayış tərzin gənclərimizə nümunə olacaq. Hoca Mahmud göstərilən qayğı, ehtiram və məhəbbət üçün saysız-hesabsız dostlarına ürəkdən təşəkkür edir. Mahmud baba gənc nəslə müraciət edərək onları sülh və saadət ölkəsi olan Sovet vətənimizi qorumağa çağırır. Çox millətli ölkəmizin bütün zəhmətkeşlərinə uzun ömür və xoşbaxt həyat arzu edir. Mahmud kişi sözünün sonunda dedi: Əziz dostlar, mənə məktub yazın. Mən də sizin məktublarınıza cavab yazacağam. Mənim ünvanım belədir: Azərbaycan, Leviç rayonu, Pirasura kəndi. Sənin də gümrah yaşamağını, daha uzun illər ömr etməyini arzulayırıq, əziz Mahmud baba.